İranda İslam inqilabının qələbəyə çalmasının 35-ci il dönümü qeyd olunur. Bu inqilab əslində dünya siyasətinin axınını dəyişən bir hadisə oldu. Bununla da Qərb'in bütün dəyərlərini özündə birləşdirən şah rejimi yerinə İslamı dəyərlərin hakim olduğu yeni bir sistemə təhril verdi onun qələbə çalması 20-ci əsrin ən ciddi hadisələrindən biri olmaqla bütün dünya üçün tarixə önəm kəsb edirdi. Neft hidroqenlərlə zəngin və yüksək texnologiyalara malik bir ölkədə möhkəm dayaqlar üzərində İslam hakimiyyətinin qurulması heçə müsəlman aləmində deyil, bütün dünya siyasətinin arxitekturasında dəyişmiş oldu. İranın sonuncu şahı Məhəmməd Rıza Pəhləvi 1941-ci ildə hakimiyyətə gələrkən İngilis və Sovet qoşunları da eyni vaxt ölkəyə daxil olmuşdu. Bütün hakimiyyəti dövründə İranı radikal şəkildə qərbləşdirən Pəhləvi Xarici siyasətdə birmənalı olaraq Amerika Birləşmiş Ştatlarına meyllənirdi. Qərb dəyərlərinə baxmayaraq ölkədə rejıma qarşı istənilən müxalif çıxışlar monarxiyanın xüsusi xidmət və digər güc strukturları tərəfindən amansızlıqla yatırılırdı. Ölkə həbsxanalarındakı yüz minlərlə siyasi məhbusun taleyi də yalnız şahın iradəsindən asılı idi. Monarxiya üçün xusi təhlükə isə İslam alimlərindən, ruhanilərdən gəlirdi. Çünki Məhəmməd Rıza Şahın ölkədə ağ inqilab adını almış İranı avropallaşdırma siyasəti xüsusilə əhalinin dindar təbəqəsi tərəfindən bir mənalı olaraq qəbul edilmirdi. Cəhan ən qatı əleyhdarı isə Qum şəhərindən olan Ruhollah Xomeyni idi. O, Fəhləvlərin qərb yönlü daxili və xarici siyasətini İran xalqına yamaq hesab edirdi. Nəhayət tənqidlərə dözməyən şah 1963-cü ilin iyununda Xomeyni həbs etdirir və buna etiraz olaraq ölkənin kütləvi ixtışlar başını götürür. Gül strukturlar tərəfindən aksiyaların zorla dağıdılması zamanı isə yüzlərlə insan həlak olur. Bir müddət evdustağ olan Xomeyni sonradan ölkədən sürgün edildi. Mühacirətdə də siyasi mübarizəsini dayandırmayan İmam Xomeyni sonradan İslam Respublikasının əsas təmad prinsiplərini açılandığı kitabını. İslam dövlətçiliyi siyasi traktatını hazırlayır. Kitabları və çıxışları yazılan video və audio vəsaitlər qaçaqmalçılıq yolu ilə ölkəyə gətirilərək məscidlərdə oxunur, əhali arasında yayılırdı. Bu arada İran'da baş verən bir sıra ardzıl sosial-siyasi hadisələr. Məsələn, ölkədə quraqlıq uzbatlan azlıq və inflyasiyanın görünməmiş həddə çatması, onsuz da narazı olan kütlələrin səbəb xəstəsini doldurmuş oldu. 70-ci ilin sonuna yaxın İran'da güllü inqilab fırtınasından duyuq düşən şahın amerikalı və ingilis müşavirləri ona bir müddət repressiyaları səngitməyi, sərt iza tədbirlərindən qaçmağı və siyasi tutsaqları buraxmağı tövsiyə etdilər. Amma köklü siyasi islahatlara ehtiyac duyan bir ölkədə bunlar təbii ki fırtınadan yaymaq üçün yetərli ola bilməzdi. Nəhayət 1978-ci ilin yanvarında dövlət qəzetlərindən birində İmam Xomeyninin aşağılayan yazıya etiraz olaraq Qum şəhərində tələbələrin etiraz aksiyasının gülləvaran edilməsi oxu yayımından çıxardı. İranın iri şəhərlərini etiraz aksiyaları bürüdü. Ərəcə ölkənin iri istehsal obyektləri, yəni zə neft sənayesində çalışan fəhlələr işi dayandırdılar. Beləcə 1978-ci ilin noyabrında İranın iqtisadiyyatı demək olar ki, çöktü. Bu zaman müttəfiqlərindən yardım istəsə də, Fəhləviyə Qərbdəki himayədarlardan heç bir dəstək gəlmədi. Nəhayət ölkədə hərbi vəziyyət tətbiq edildi. Amma bu da şahı xilas etmədi. Belə ki, paytaxt Tehranın küçələrində 3 qaldan olmaqla 90-a yaxın insan polisin açtığı atəş nəticəsində həlak oldu. Qəzaflardan xalqın qarşısına duruş gətirə bilməyəcəyini görüncə şah hakimiyyəti baş nazir Bəxtiyarə həvalə edərək 1979-cu ilin yanvarın 16-sında ailəsi ilə birlikdə İrandan qaçmalı oldu. Mən səhhətimlə əlaqədar müəyyən müddətdə ölkəni tərk edirəm, amma vəziyyəti şəxsi nəzarətimdə saxlayacağam. Maşa Fərat xanım. Hakimiyyəti hələ də saxlaya bilməyəcəyini görən bəxtə də isə şahdan sonra küçələrin rəğbətini qazanmaq üçün mühacirətdə olan İmam Xomeini ölkəyə dəvət etdi. 15 illik sürgün həyatından sonra fevralın 1-də ölkəyə dönən Xomeini milyonlarla insan böyük ruh yüksəkliyi ilə qarşıladı. Ölkəyə döndükdən sonra İmam baş nazir Bəxtiyarın Milli Birlik hökumətinin yaradılması təklifini rədd edərək hökuməti özü formalaşdırmağa başladı. Nəhayət şahın ölkədəki son əlaltıları da qaçaq çıxaraq Avropaya səğəndikdən sonra inqilab tam qalıb gəldi və xalq referendumuna gedərək bütün dünyaya İran İslam Respublikasının qurulduğunu elan etdi. İslam inqilabının qalıb gəlməsi və monarxiyadan respubliyəyə keçid İran cəmiyyətinin tərəqqisində əsas rol oynayan siyasi, sosial-iqtisadi problemləri həll etməklə tam, tam yeni cəmiyyət yaratdı. Beləcə müasir İran dünya tarixinə müsəlman aləmində İslam hüququ cəmiyyəti yaratmış ilk dövlət kimi daxil oldu. Bəs İslam inqilabı İran xalqına nə verdi? Bu haqda saatlarla danışmaq olar. Amma qısaça xatırladacaqlarımız da müasir İran haqqında kifayət qədər yetkin təsəvvür yarada bilər. Bu illər ərzində İran İslam Respublikasının xüsusilə elm sahəsində əldə etdikləri diqqəti çəkir. Bu da təsadüfi deyil. Çünki inqilabdan əvvəl ölkə ərazisində yalnız 223 ali təhsil müəssisəsi fəaliyyət göstərirdisə, hal-hazırda bu göstərici 1500-dür. Bu gün İran da alət təhsil alan tələbələrin ümumi sayı 2 milyon 400 nəfərə çatır ki, bu da inqilabdan əvvəlki rəqəmdə müqayisədə 20 dəfə çoxdur. İnqilabdan əvvəl İranda qadınlar arasında savatlılıq dərəcəsi 35% təşkil edirdisə, indi bu rəqəm 80%-ə çatır. İran İslam Respublikası hal-hazırda bir çox elm sahələrində, xüsusilə tibb, atom enerjisi, nanotehnologiya, biotehnologiya və digər strateji sahələrdə özünün inkişaf mərhələsinə qədəm qoyub. Qərb dövlətlərinin uzunmüddət iqtisadi blokadlarına və təcziklərinə baxmayaraq, İran İslam Respublikası öz mütəxəssisləri hesabına artıq nüvə texnologiyası ilə malikdir və uranın zənginləşdirilməsi proqramını davam etdirməklə nüvə yanacağı istehsalına nəyl olub. Hazırda ölkə nüvə enerjisi ilə tip əkinçilik və sənayedə istifadə etməkdədir. İran digər sahələrlə yanaşı hava və kosmik sənayedə də mühüm və parlak nailiyyətlər əldə edib. İran İslam Respublikası kosmosu öz peşinə çatdıran və bunun üçün kosmosu öz raketini göndərən hazırda nadir ölkələrdən biridir. Bu gün ölkədə qızı təyyarələr, uzaq hədəfləri dəqiqliklə vuran raket və döyüş cəmirləri istehsal edilir ki, bu da müasir İranın hərbi müdafiə sənayesinin gücündən xəbər verir. Hazırda İslami dəyərlər liberallaşma kursunu tutan İran İslam Respublikası böyük islahatlar yolunda uğurla addımlayır. Azərbaycanın xarici Siyasətində cənab qonşusu olan İran İslam Respublikası ilə münasibətlərin tənzimlənməsi hər zaman başıca istiqamətlərdən olub. Çünki İran Azərbaycanın müstəqilliyini iqtisaniyən dövlətlərdən biridir. Amma 90-cı illərin əvvəllərində İranla münasibətlərdə müəyyən sərənlik yaransa da, milli lider Heydər Əliyevin Azərbaycanda hakimiyyətə gəlişindən sonra İranla münasibətlər yeni mehriban qonşuluq və əməkdaşlıq mərhələsinə qədəm qoydu. Ümumiyyətlə isə maraqlı fakt odur ki, Azərbaycan və İran münasibətlərində müxtəlif dövrlərdə anlaşılmazlıq və fikir ayrılıqları baş versə də, hər iki tərəfin rəsmi dairələri münasibətləri qoruyub saxlamağı bacarıblar və hökumətl ara vurma siyasəti mətbuat səhifələrindən o tərəfə keçə bilmir. Yəqin ki, bu da hər iki dövlətdə yaşayan xalqların ortaq mədəniyyətə, dini ədəbi dəyərlərə malik olması, ağır günlərdə bir-birini arxa dırmaları ilə əlaqələndirilə bilər. Azərbaycan torpaqları Ermənistan tərəfindən işğal olunan zaman Azərbaycanlı qaçqınlara iş yardım göstərən də məs İranın müvafiq komitələri olmuşdu. Buradan beynəlxalq növbə qalma qalı ucbatından İranə iqtisadi sanksiyalar və hətta hərbi müdaxilə iqtidaçı zamanı də sứl Bakıburun əleyhinə çıxmış və öz ərazisindən İranə qarşı hərbi hücumlara yol verilməyəcəyini birmənalı şəkildə bildirmişdi. Görünür, hər iki dövlət arasındakı münasibətlər sağlam təməllər və dərin mənəvi köklər üzərində möhkəm qoyulduğundan, bu gün də İranla Azərbaycan arasındakı münasibətlər üçüncü tərəfdən aslı olmadan dinamik inkişaf edir və siyasi qalmaqallardan, sınaqlardan uzaq çıxır. Qurulmaz olmaz ki, politeistik tərkibə malik İran'da digər xalqlarla yanaşı azərbaycanlılar da yaşayır və bu ölkənin inkişafı ərazi bütövlüyü üçün yeri gələndə canlarından belə keçirlər. İran İslamide türkdə fars kimin, farsdə türk kimin? birbiriyle koyun cümle tamam olsun Erdelirem i̇ran İslam ile Fars da Türk kimin Türk de Fars kimin Hami İran'ı di Musalman di birbiriyle kardeş di Bu hafta sonu için